Respublika Olimpiya Mərkəzində Fövqəladə Hallar Nazirliyinin işçilərinin Həmkarlar İttifaqı və İdman Sağlamlıq Mərkəzinin birgə təşkilatçılığı ilə nazirliyin qurumları arasında çoxnövçülü idman üzrə çempionat keçirilib. Çempionatda ümumilikdə 18 komandadan 75-ə yaxın idmançı iştirak edib. 100 və 1000 metr məsafəyə qaçış, hündürlüyə və uzunluğa tullanma, yadro itələmə növlərində yarışan idmançılar həm şəxsi, həm də komanda hesabında mübarizə aparıblar. Bu günləri artıq yeni qurumların medal qazanması, yer tutması bizi çox sevindirir. Təbii ki, birinci yerdə yanğında mühafizə, bu həmişə güclü qurumdur. Həmişə bunların sırasından çox sayılı idmançılar çıxıb, hətta bu günləri deyə bilərdim ki, dünya Avropa çempionatlarında cürbəcür idman növlərindən iştirak edirlər. İkinci yerə Bakı regional komandası çıxmışdı. Bu da bizi çox sevindirir və təbii ki, üçüncü yerə də Gəncə regionalının çıxması, bu da onu göstərir ki, bütün regionallarda bizim əməkdaşlarımızın idman şəraitləri artıq yaxşılaşıb və çox sevindirici haldır ki, bu günləri əməkdaşlarımızın fiziki durumları bizi qane eləyir. Növbəti yarışlarımız bizim çox maraqlıdır. Mən məsələn deyəm ki, stolüstü tenis də var, sonra çox növçülük var, çox növçülük. Bu da bizim üçün çox vacibdir. O artıq biz rayonda keçiririk, onu Qəbələ şəhərində keçiririk və orada da dağa dırmanma var, üzgüçülük var, çox maraqlı yarışlarımız var. Sonda komanda və şəxsi hesaba görə qalib gələn idmançılar diplom, kubok, medal və qiymətli hədiyyələrlə mükafatlandırılıblar.